Narkotik maddə asılılığı tibbi problemdir və digər psixipozuntular kimi həm fiziki, həm də psixoloji təsirləri vardır. Narkomaniyanın müalicəsi problemin həm fiziki, həm də psixoloji tərəflərini təsir edə bilər. Ciddi aludəçilər üçün xəstəxanada qalmaq, dərmanın təsiri çəkildikdən sonra həm özlərinə zərər yetirməmələrinə, həm də orqanizmlərinin narkotiksiz fəaliyyət göstərə bilməsinə kömək edir. Bu narkotikdən asılılığı sonlandırmaqın ilk mərhələsidir və detoksifikasiya adlanır. Bu bədəninizdəki bütün zərərli maddələri attığınızda baş verir. Bu mərhələdə kəsilmənin, qusma, ürəkbulanma, ağrı və sərək kimi simptomları üçün bəzi dərmanlar istifadə olunur. Bu vacibdir, amma bəzən güclü asılılığa son qoymaq üçün əlavə olaraq daha güclü təsir olan dərmanlardan istifadəyə ehtiyac yaranır. Məsələn, opiatları götürərək. Unutmayın ki, heroin kimi opiatlar sinir reseptorlarındakı endorfinlərə təsir göstərərək insanlara yüksək dərəcədə euforiya hissi verir və ağrılar azaldır hansı ki bu yüksək səviyyəli ağrı dözülülüyüdür. Opioid analgetik olan metadon adlı bir dərman opioid reseptorlarını aktivləşdirir, lakin daha yavaş hərəkət edir və maddənin təsirini azaldır. Bunun faydası odur ki, o istəkləri azaldır və kəsilmə simptomlarını asanlaşdırır. Əgər insan yenidən heroin qəbul edərsə, əvvəlki kimi təsirlənməyəcək, çünki bütün reseptorlar artıq metadonu qəbul edir. Əksər farmakoloji müalicələr kimi, Metadon kognitiv davranış terapiyası ilə birlikdə tətbiq olunduğunda daha çox effektiv təsir göstərir. Sizə fərqli davranış və psixoloji terapiyalar haqqında daha çox şey danışacağam, amma ilk növbədə bir neçə dərmandan danışmaq istəyirəm. Tütün kimi stimulverici üçün istifadə olunan dərman nikotinə əvəzedir. Nikotin tütünün tərkibində əsas asılılıq yaradan maddədir. Bu da sorma tabletləri kimi şeylərlə aşağı səviyyədə nikotin verilərək edilir və ya beyindəki nikotin reseptorlarına təsir edəcək kimyəvi maddələrlə. Bu halda dərmanlar dopamin ifrazına maneə törədir və ya dopamini geri alır. Dopamin beyindəki mükafatlandırma sisteminə siqnal göndərən bir neyrotransmitterdir. Bu dərmanlar ilk olaraq maddəiçliliyini azaltmağa kömək edir. Alkoqoliklər üçün dərmanlar alkoqol ilə yaranan mükafatlandırma sisteminə və ya alkoqol açlığına daxil olan reseptorları bloklayaraq təsir göstərir. Eyni zamanda kəsilmənin narahatlıq, yuxusuzluq və Disforiya kimi simptomlarına da azalır. Kəsilmə simptomlarının qarşısının alınması xəstədəki fiziki təsirləri asanlaşdırmaqdan daha artıqdır. Çünki bu simptomlar xəstəni növbədə narkotik maddə istifadəsinə başladan vəziyyətlərlə olduqca bənzədirlər. Yəni mənfi simptomları azaldaraq psixoloji olaraq əvvəki vəziyyətə qayıtmanın qarşısını almaq olduqca vacibdir. Əvvəlcə qeyd etdiyim kimi davranış müalicəsi narkotik maddə asılılığında olduqca çox əhəmiyyətlidir. Stasionar müalicələrdə xəstələr hospitalda vəyyə müalicə mərkəzində qalmalıdır. Ambulator müalicədə isə xəstələr müalicə dövründə evdə qalaraq yalnız terapiyə və görüşlər üçün müalicə mərkəzlərinə gələ bilərlər. Əksər davranış müalicəsində hər iki metoddan istifadə oluna bilər, amma önəmli olan hansı metodun xəstə üçün uyğun olmasına qərar verilməsidir. Kognitiv davranış terapiyası vəyyə KDT narkotik maddə asılılığına qurtulmaq üçün tətbiq olunan psixoloji terapiyadır və alkoqol, marixuana, kokaein, metamfetamin və nikotin kimi bir çox maddəslığında olduqda uğurlu nəticələr göstərir. Adından da göründüyü kimi, KDT həm kognitiv, həm də davranış komponentlərini təşkil edir. Xəstələr problemli düşüncə modellərini tanımaq öyrənir və bunları müsbət düşüncə modelləri ilə dəyişdirərək bunlarla mübarizə aparmağı öyrənirlər. Həm də problemli vəziyyətləri öncədən müəyyən etməyi öyrənirlər. Məsələn, bir alkoqolik alkoqolla qonaqlığa getsə, bu problem yarada bilər. Alkoqoliklər istediklerini öncədən müəyyən edərək bununla mübarizə üsullarını tətbiq edə bilərlər. Bununla birlikdə başqa fərqli yığıncaqlara gedə bilər və ya ora getməyə əvəzinə dostları ilə nahar etməyə gedə bilərlər. Xoşbəxtlikdən araşdırmalar göstərir ki, insanlar KDT-də öyrəndiyi bacarıqları terapiya bitdikdən sonra da tətbiq edirlər və bu da olduqca əhəmiylidir. Təbii ki, biz uzunmüddətli müalicələrdən yanayıq. Davranış müalicəsinin digər növü motivasiyadır söhbətlərdir. Bəzən ona motivasiyanı artıran terapiyada deyirlər. Və bu növ müalicə xəstənin dəyişməsinə səbəb olacaq daxili motivasiyanı tapmaqdan ibarətdir. Bu çox diqqətli və məqsəd yönlü bir terapiyadır. Çünki xəstə bir terapevtlə bir neçə seansə girir və sonra xəstə qrup görüşləri vəyyə KDTI kimi başqa terapiya növlərinə yönələ bilər. Anonim alkoqoliklər, anonim narkomanlar vəyyə hər hansı bir qrup görüşlərində alüdəçilər bir-birlərinə dəstək olurlar və tək olmadıqlarını anlaya bilirlər. Bu görüşlər əsasən xəstələrin müalicə müddətlərində onlara kömək edən 12 addımlı proqramın bir hissəsidir. Mən 12 addımın hamısını sadalamayacam, amma onlardan 3 əsas qrup altında bəhs edə bilərəm. Birincisi qəbul etməkdir. Bu şəxsin öz aslılığının xroniki inkişafda olan bir xəstəlik olduğunu və özünü idarə edə bilmədiyini anlayaraq bu problemi qəbul etməsidir. İkincisi təslim olmaqdır. Şəxs özünü daha böyük bir gücə təslim edir və təklif olunan yardımı qəbul edir. Üçüncüsü isə qrup görüşləri və fəaliyyətlərdəki aktiv iştirakdır ki, buna digər aludəçilərə qurtulmağa kömək etməkdə daxildir. Yəni qrupa yeni gələn birinə dəstək olmaqdır. Bu addımlar sıralı olsa da, bir qrup xəstələr bəzi addımları yenidən təkrarlaya biləcəyi düşüncəsindədir. Bir çox dəlillər bizə 12 addımlı proqramın alkoqol asılığını müalicəsində olduqca faydalı olduğunu göstərir və bu başqa növ asılılıqlar müalicəsində də effektivdir. Bunlar üçün biraz vaxt lazımdır. Bəzən müalicə olunan alüdəçinin ailəsi çündə bir-biri ilə əlaqəli paralel qrup görüşləri təşkil olunur. Beləcə alüdəçinin həyatında olan digər insanlarla problemi anlayaraq ona kömək edə bilərlər. Bu həqiqətən vacibdir. Biz müalicə barəsində danışarkən vəziyyətin təkrarlanabileceğini də göz önündə tutmalıyıq. Müalicə zamanı alüdəçi yenidən qanunsuz olaraq narkotik qəbul edə bilər. Təkrarlanma daha çox istifadə etdikləri dərmanın asılılıq potensialından və yaşadıkları ətraf mühitin təsirindən asılıdır. Da çox asıllıq yaradan maddələri istifadə edən xəstələrdə təkrarlanma olur. Məsələn, müalicə olunan aludəçilər, aludəçilik dövrü ilə əlaqələndirdiyi şeylərlə qarşılaşdıqda təkrarlanma ehtimalı daha yüksəkdir. Bütün bunlar insanların narkotiki tərk etməyə çalışmasında çətinlik yarada bilər. Yəni xəstələr müalicəyə başlayıb onu uğurla davam etdirərkən bir anda köhnə dostları ilə əvvəllər getdikləri məkanlara gedərək yenidən eyni vəziyyətlə qarşılaşa bilərlər və əvəlkə aludəçili ilə bağlı bütün bu ipucları xəstənin yenidən narkotik maddə qəbul etməsinə şərait yarada bilər. Kognitiv davranış terapiyasının faydalı olmama səbəblərindən biri də budur. Kognitiv davranış terapiyası ilə xəstələr yenidən qarşılaşacağı vəziyyətləri öncədən sezərək yenidən aludəç olmalarına səbəb olacaq hallardan uzaq durmağı öyrənə bilərlər.